Salam dostlar. Bugün biz ənənəvi olaraq sərnişinlər və sosial şəbəkədəki izləyicilərimizin bizə tez-tez ünvanladığı 5 sualı cavablandıracağıq. Xatırladım ki, bundan öncə də sizdən gələn sualları işıqlandırmışıq. Həmin videonun linklərini YouTube kanalımızın müvafiq playlistində tapa bilərsiniz. Bütün yeniliklər barədə xəbərdar olmağınız üçün indidən sizə kanalımıza abunə olmağı və sosial şəbəkələrimizi izləməyi tövsiyə edirəm. Gəlin başlayaq. Nəzərə alsaq ki, hazırda dünyada pandemiya hələ də davam edir. Birinci sualımızın aktual olması təəccüb doğurmur. Hər hansısa bir ölkəyə gedərkən COVID sertifikatı və ya testi təqdim etmək lazımdırmı? Əziz səyahətə hazırlaşanlar, COVID-19-a dair sertifikat və ya PCR testi təqdim etməyiniz yalnız getdiyiniz ölkədə tətbiq olunan qaydalardan asılıdır. Uçuşunuzdan əvvəl ərazisindən yola düşdüyünüz və ya gəldiyiniz ölkənin aktual tələbləri ilə rəsmi veb-saytımızda COVID-19 pandemiyası dövründə qaydalar bölməsinə keçid etməyiniz, həmçinin İATA Səyahət Mərkəzinin veb-saytında yoxlamağınız tövsiyə olunur. Diqqətinizə çatdırım ki, hazırda Azərbaycan Respublikasına giriş üçün COVID-19-a dair PCR testi tələb olunmur. Lakin Azərbaycan vətəndaşı və onların yaxın qohumu olmayan, yaşı 18-dən yuxarı olan sərnişinlərdən COVID-19 pasportu, immun sertifikatı və ya COVID-19 peyvəndinə qarşı əks göstəriş sertifikatı təqdim etməkləri tələb olunur. Bu sənədlər hava limanında qeydiyyat masasında yoxlanılacaq. Qeyd edək ki, operativ qərargahın mövcud qərarına əsasən 101 ölkənin vətəndaşı Azərbaycana turist kimi daxil ola bilər. Bu ölkələrin siyahısını saytımızın Azərbaycana giriş qaydaları bölməsində təqdim olunub. Növbəti sualımız, uşaqlarla səyahət edərkən hər hansısa endirimlər mövcuddurmu? Azərbaycan Hava Yolları balaca sərnişinlərimizin yaşından asılı olaraq endirimlər təqdim edir. Belə ki, 2 yaşınadək uşaqlar üçün 90%, 2 yaşından 12 yaşınadək uşaqlar üçün isə 25% endirimlə aviabiletlər əldə edə bilərsiniz. Xatırladaq ki, yetkinlik yaşına çatmayan, yəni 18 yaşına qədər olan Azərbaycan vətəndaşları ölkədən valideynlərinin biri ilə getdikdə digər valideynlərinin notarial qaydada təsdiq edilmiş razılığı tələb olunur. Yetkinlik yaşına çatmayan vətəndaş ölkədən tək getdikdə isə valideynlər, qəyyumlar və ya onların qanuni təmsilçilərinin razılığı olmalıdır. Diqqətinizə çatdırım ki, 5 yaşına çatmamış uşaqlar valideynin, qəyyumun və ya onların müvəkkil şəxslərinin müşahidə olmadan aviaşirkətin reyslərinə buraxılmırlar. Eyni zamanda şirkətimiz 5 yaşından 14 yaşınadək uşaqları səyahətə tək buraxmaq istəyənlər üçün müşahidə olunması xidmətini təklif edir. Bunun üçün isə çağrı mərkəzinə öncədən müraciət edə bilərsiniz. Bizdən tez-tez soruşurlar ki, yeni istiqamətlər nə vaxt açılacaq? Qeyd etməliyəm ki, yeni reyslərin açılması ilk növbədə hökumətlərarası sazişlərin imzalanmasından, aviaşirkətin mövcud hava gəmiləri donanmasından, eləcə də sərnişin aviadaşımaları bazarının tələbatından asılıdır. Odur ki, yeni marşrutlar barədə birinci xəbərdar olmaq üçün sosial şəbəkələrdə xəbərlərimizi izləməyi davam edin. Bir çoxlarını maraqlandırır ki, əgər xarici pasportumun istifadə müddəti bitibsə, onunla beynəlxalq istiqamətə aviabilet bron edə bilərəmmi? Bəli, bu mümkündür. Bunun üçün bilet əldə edəndən sonra saytımızdakı bronun idarə edilməsi bölməsinə keçərək pasportun seriya nömrəsi və bitmə tarixini daxil edə bilərsiniz. Bunu uçuşa ən gecə 48 saat qalmış öncə etməlisiniz və yaxud saytımızda onlayn qeydiyyat zamanı da həmin məlumatı yeniləyə bilərsiniz. Həmçinin xatırladım ki, əgər Türkiyəyə səyahət edirsinizsə, Azərbaycan vətəndaşları yeni nəsil biometrik şəxsiyyət vəsiqələrindən istifadə edə bilərlər. Sonuncu sualımız Azərbaycan Hava Yollarının çağrı mərkəzi ilə necə əlaqə saxlaya bilərəm? Çağrı mərkəzimizlə bir neçə üsulla əlaqə saxlamaq mümkündür. Hazırda ekranda göstərilən telefon nömrəsi, elektron poçt ünvanı, WhatsApp və ya Telegram messengerləri vasitəsilə müraciət edə bilərsiniz. Nəzərinizə çatdırım ki, çağrı mərkəzinə çoxlu sayda zənglər daxil olduğundan xəttə gözləmə müddəti bəzi hallarda arta bilər. Bir də yazılı şəkildə müraciət edərkən sorğunuz
sorğunuzun bir dəfə göndərilməsi xahiş olunur. Dəfələrlə göndərdiyiniz sorğu əməkdaşlarımızın sizə geri dönüşünü yubadacaq. Çünki cavablar növbəli şəkildə verilir. Səbirli olun. Belə dostlar, bugünlük bu qədər. Qeyd edim ki, suallarınıza verilən cavablar bu postun paylaşıldığı dövrdə aktualdır. Səyahətdən öncə sizə ən son xəbərlərlə yenidən tanış olmağı məsləhət görürəm. Yeri gəlmişkən, əgər bu videoda sualınıza cavab səslənmədirsə, saytımızda tez-tez verilən suallar bölməsinə nəzər salmağınızı tövsiyə edirik. Növbəti videolarda görüşənədək salamat qalın.